Saxta qaydaları pozan piyada və sürücülər barəsində tədbir görülüb. Qax rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları piyadalara yol verməyən sürücülərin və yolun piyadalar üçün nəzərdə tutulmayan hissəsindən keçən şəxslərin müəyyən edilməsi, eləcə də onların maarifləndirilməsi məqsədi ilə şəhər ərazisində nəzarət profilaktik tədbirlər keçiriblər. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Şəki Regional Qrupundan Avtosfer AZ-a verilən məlumata görə, keçirilən tədbirlər zamanı keçidlərdən istifadə etməyərək öz həyatları ilə yanaşı digər hərəkət iştirakçılarına da ciddi təhlükə yaradan piyadalar saxlanılaraq onlarla izah edici söhbətlər aparılıb. Yol hərəkətinin təhlükəsizliyi barədə məlumat verilib. Həmçinin keçidlərdə piyadalara yol verməyən sürücülər də polis əməkdaşları tərəfindən müəyyən edilərək barələrində qanuna müvafiq tədbirlər görülüb.